Şəhid Səmədov Səbuhi İbrahimoğlu 1985-ci ildə Neftçalanın Xıllı qəsəbəsində dünyaya gəlib. 1991-ci ildə orta təhsilə başlayan şəhidimiz təhsilini başa vurduqdan sonra 2003-cü ildə Ağdamın ən saylı hərbi hissəsində xidmətə başlayıb. Vətənə olan sevgisi sayəsində hərbi xidmətini başa vurduqdan sonra gizir hazırlıq kursuna gedərək xidmətinə davam edib. Şəhid tank texnikalarını mükəmməl bilməklə yanaşı, tankların təmirini də mükəmməl bilirmiş. Dəfələrlə Azərbaycan Respublikasının silahlı qüvvələrinin 95 illiyi orderi ilə təltif olunub. Milli qəhrəmanımız Polad Həşimov şəhidimizlə dəfələrlə görüşüb, onu təltif edib. Şəhid Səbuhi aprel döyüşlərində də çox qəhrəmanlıqlar göstərib və tarix yazan şəhidlərdən olub. Dəfələrlə düşmənə ağır itkilər verən şəhidimiz düşmənin bir neçə tankını və canlı qüvvəsini məhv edib. Yetişi bunun tankı vurulub Cəbali istiqamətində. Mexaniki şəhidovu hərbiçi yoldaşların dediyi söhbətlər edirəm, komandirlərin dediyi söhbət. Komandir mexaniki şəhid olandan sonra bunlar qayıdıblar arxa tərəfə. Orada bu da yaralanıb. Heç bir kəsə deməyib. 8-i komandir 8-i gördüyü sabahı başqa bir tankla gəlir. Yer o tankla da keçdiyimiz var. Avtovazalın, Cəbrailin avtovazalı uğrunda döyüşdə olurlar. O tankı da der vuruldu. Sabahı der əlində 2-də avtomat düşdü aşağı tankdan. Hökm elədi ki, qabağa gedəcək, arxaya getdiyi yoxdur. Ya ölsük də irəli gedəcək. Deyir, Avtovazalı uğrunda döyüşlərdə deyir, dayanmışdı, deyir, bilmirəm o tankı mərmi doldururlar, nə eləmişdi, deyir, hamımız düşmüşüz. Və sabuhu nədir, 10 metrə məsafəmiz var idi birbirimiz arasında. Həmin istiqamətdə deyir, sabuhun düz qarşısına deyir, minamiyyat mərmisi düşdü. Tankı da deyir, qaldırdı göyə, bunu da qaldırdı, çıxdı tankın üstünə. Şəhidlərin anası kimi mən də ağlayıram. Ata bir yandan fəxr edirəm, mən balam şəhid ol. Şəhadətə qovuşub, öz övladımla da, şəhid olan balalarla da fəxr edirəm, hamısıyla. Evimizə gələndə həmişə paltarın soyunu puşladın zadın yerə qoyanda deyirdim, bala sənin paltarıma qurban olum. Deyirdi, ana sağ ol, mənim paltarıma sən qiymət verəndə demək vətənə də qiymət verirsən. Mən də bir şəhid qardaşı kimi fəxr edirəm bütün şəhidlərimizlə. Onlar da mən qardaşımdır. Vətən sağ olsun. Başqa nə heç nə deyə bilmərəm. Vətən sağ olsun. 27-sində cəngi çalındı Azərbaycanda. Cəngi musiqisi sədası altında bu uşaqlar döyüşə getdilər. Və gördünüz ki, aqibəti də nə oldu. Allah prezidentimizin canını sağ eləsin. Bilirsiniz, adama vır demək asatdı. Amma arxada dayanan böyük sərkərdə var idi. Səbuhi çox gözəl, igid oğlan idi. Səbuhi sənətkar idi, hərbiçilikdən əlavə. Onun əl işləri, onun, bax, o tanqı özü çəkib. Bu yarımçıq işidir. Yarımçıq işidir bu onun. Rəhmiyyə Hüseynova, Səmil Şahlaroğlu, Dünya TV.